Yok, resmi olarak mənim heç nə deməyiblər, deməzdilər de. Ama insanlar praktikadan, reallıqdan çıxış edir. O cümlədən mən de. Bir halda ki, həbs qəti imkan tədbirini dəyişdilər, yəni apellyasiya məhkəməsinə qədər. Hamı da düşünür ki, bir halda ki, azad ediblər, yəqin yenidən həbs eləməzdilər. Ama deyirəm, ha, həqiqətən, belə zərrə qədər umuruma deyil, həbs variantına da hazıram, heç narahat olmayacağım. Mən bilirəm ki, bu həbs nəyə görədir. Ona göre. Ama hamı belə düşünür ki, böyük ehtimalla həbs olmayacak. Ama yine deyim, hökumətdir. Yani Azərbaycanda məhkəmə yoxdur ki, mən düşünürüm ki, mən təqsirsizəm. Məhkəmə de mənə bəraət verecek, bırakacak. İndi bugünkü konyunktura nə deyir, İlham Əliyev nə düşünür, onun əhval ruhiyyəsi nə tər edir, məsələn evdə günü xoşum keçir, qanqaraçılıq mı olub, ona aid, ona uyğun şəkildə bir qərar olacaq. Ona görə mən də hazırlığımı görmüşəm, indi nə olar olar. Ha, yaxşıdır ki, siz çəkilsiniz, sonra deyirlər ki, həbsxanaya nəsə qadağan olmuş şeylər keçirməyəcək. Bax, bu, bir sərdə buna canlıq deyirlər. Ha, bax, qolsuz canlıq. Ha, bax, bu, sabun, diş şotkası, belə şeylər. Bu, qolsuz futbolkalar. Sonra, jaketlər. Ha, şəp-şəp, orada çox lazım olur. Rulon kağız, nemli kağız, başka cür jaketler. Yani indi her şeyi açıp göstermiyorum. Alt paltar zaten var. Bu şeylerdi. Başka hiç ne yoktu. Yani qadağan olmuş bir şey yoktu. En zaruri şeyler buradadır. Ay. İndi baxaq da aparıq. Lazım olar özümüzden aparıq. Olmasa qatırıb, qaytarıb evde istifadə edəcək. Yani bunu geri yılmaq çətin olacaq yəqin. Bunu Maya xanım hazırlayıbdır. Bir şey de deyim ki, bizim evdekiler ümumiyyətlə həbsxanaya sovqat göndermek üzere mütəxəssislər. Uzun illərdir ki bu işlə məşğuldular. Həm istintaq tədrisxanalarına, həm həbsxanaya, həm Nigar, həm yoldaşım Maya xanım uzun illər bu işlə məşğuldular. Məsələn, mənə hazırlıq lazım deyəndə mən hiç demirəm ki, nələr lazımdır. Bu artık böyle şablon verilişlere dönüp tez her şeyi koyuyorlar yerine. Bak böyle. Böyle yavaşlarım. Bak ben o selgeni pozdurdum, meyve yok. Onsuz da hapishaneye geçsem o yoklayanda bunlar hamısını açıp dökecekler. Böyle. Doğrudan yine ben böyle acınalı hatırına demek istemiyorum. Hakikaten böyle dönüp arkaya bakanda yani bu inzibati hapisleri de hesaplıyorum, bu az değil de. Yani hapsiz ilim yoktu. Yani her defende hem cinayet ithamından men hapse edildiler ya da bak bu inzibati hapsinden bağlı ithamlar real sürürler. Ben demişim de da sayını itirmiş ama çoklu sayıda inzibati hapislerde olmuşum. Yani evveler 5 tutka verirler, 7 tutka, sonra 10 tutka kaldırdılar, sonra 1 ay getirdiler, çıkarttılar. Onu da öğrenciliği, adetkar da olmuşuz ama her defa deyirəm ki, ne o inzibati hapislerde, ne bak bu cinayet ithamından hapislerde, hiçbirinde suçlu olmamışım. Zerre kadar. Yani biri var ki, neyse bir iş olmuş olsun, sonra da onu şişirdib, mesela istifadə edib, daha ağır maddeyle itham edilsinler veya mesela hiçbir halde güzel şey edilmesinler. Mesela 93. ilden bu yana el hallar olub ki, o vaxt bak o, bir neçə hallarda biz razılaşdırmamış aksiya keçirmişik. O zaman elə epizodlar olub ki, bəli, həmin mənim hərəkətlərimi polisə müqavimət kimi tövsif eləmək olardı. O dəfələrdə də fikir vermiyorlar. Yəni siyasi qərar olub ki, heç kəs tutmayın, buraxın dağılışlarına. Onda heç olmuyor. O da çox olmuyor. Bir ya iki dəfə olur. Qalan hallarda mən ümumiyyətlə qəbul edirəm ki, polisə müqavimət göstərmək olmaz. Tabi olmamaq başqa şey, müqavimət ümumiyyətlə olmaz. Ona görə mən suyu da üfrə üfrə içirəm. Bax, biləsin, məsələn, mən yol hərəkəti qaydalarını heç vaxt pozmuram. İndi təsadüfən istəmədən nəsə alına bilər, bu istisna olur. Ümumiyyətlə, küçəni ancaq yaşıl işıqda, ancaq xəttlər olan yerdə keçirəm. Küçəyə zibil atmıram. Bu bir mənalı mənim qızıl qaydamdır. Yəni, meşədə də olsam, səhrada da olsam, küçəyə heç yerə, heç nə atmıram. Bununla belə var, bizim bu həşəmətli hökumətimiz hər dəfə mənim əməllərimdə dəhşətli cinayət ünsürləri tapır və mənə ağır ithamlar irəli sürür. İndi görək, bu, o belə deyirləri,
yiyib içən oğlanların həmişə belə axırıncı sağlıq, axarıncı sağlıq. İndi bilmirəm bu axırıncı məhkəmədir, axarıncı məhkəmədir, bilmirəm. Görək də necə olacaq, gedir, nə qaldı? Təxminən 2 saatdan sonra nəticəsi bilinəcək. Bağlayayım, görürüm. İndi Maya xanım burada olsaydı, deyəcək, yenə dağıtdın, yenə səliqəsizdir, yaxşı yoxdur burada. Bir qınaqdan tutardıq. Bax, bunlar da həbs eləsən, mənim qapımı belə bağlayacaq, bax belə. Oldu.